işe gedirəm. Saat 11'dir ucu. Deyəsən 12'ye işləyib, tam dəqiq baxmadım. Və ucu haçandandır ki, bez buxarını işləyirəm. Yəni yorğunluqdan ucu durmaq olmur. Bir cümə günü dincəlirdim. O cümə günü də ucu heç neçə həftədə dincələ bilmirəm. Nə sözüm onda deyil, sözüm nədir? Əvvəl usta kimi işləyəndə, yəni başqa sexdə cümə günü dünya dağılsa belə işləmirdim. Və öz istirahətimi götürdüm. Yəni çox yorğun olanda da öz istirahətimi götürdüm. Amma indi cavabdehliyi özüm daşıyıram deyə bu neçənci həftədir ki, yorğun olsam belə, dura bilməsəm belə, oyana bilməsəm belə yenə də oradan yolu keçəcəm. Fikrimi tam çatdıra bilməyəcəm deyə oturdum, qoy tam videonu çəkim, bitirim, sonra yola davam edeyim. Ona görə də məcbursan getmək. Yəni bu sex işlətməyin, cavabdehlik daşımağın da çətinliyi buradadır. Yəni sən düzdür, mən açanda fikirləşdim ki, Allah rahat olar. Özüm haçan istəyərəm gələrəm, haçan istəyərəm gedərəm, amma elə deyil. Lap da çətinləşir. Yəni düzdür, haçan istəyərsən gələrsən, gedərsən, amma vəziyyət elə olur ki, sən heç gedə bilmirsən. Yəni qala bilmirsən işdən. Məcbursan ki, işləyəsən. Çünki söz vermirsən və verdiyin sözə, verdiyin vədə əməl eləməlisən.